Bismillahirrahmanirrahim. Bildiyimiz kimi 11 Zilqədə 3 iyul İmam Rıza Aleyhisselamın mövludu günüdür. Və bu mövlud münasibəti ilə İmam Rıza Aleyhisselam mövludu münasibəti ilə bir şey yox idi. Əhli imanı könül, nur dolu mənadır rıza. Əhli imanı könül, nur dolu mənadır rıza. Quranın batinidir, sir dolu. Dəryadır rıza, sevgini bölsən əgər beş yerə əlbət bilinər, Xalidin bəndəyə bəxş etdiyi sevdadır rıza, ahıya zamin olub, bəndələrə lütfi yetib, hər iki aləmə sərvər, belə mövladır rıza, kəlməyi tohidi ifadə edən bilməli bəs, şərt iman ilə sər löhəyi təqvadır rıza, Naib-i şir-i xudadır, əzəli-i əbədi, varisi xətmi nəbi, zat-ı mübərradır rıza. Hərəmində kim ola, zairi cürmi silinər, pakilər məskənidir, cənnət-i məvadır rıza. Zalimə əks gedib, çəkmədi bica sitəmi, həqqə qurban gedən İsmail-i minadır rıza. Çox cəfa gördüsə də, Dözdü xuda xatirinə, səbridə ceddiyədullah ilə həmtadır rıza. Üzünün nuruna rövnəqdü, əlif-ü lam-mim. Həl ətayə yol açan, batini tahadı rıza. Səcdəsizdür namazın, dinin imamsız olsa, xaliqin vacib olan, rüknünü icradır rıza. Bəşər övladını fərqən qoyasan, Mərtəbəyə bəşərin bilmədiyi ali və əladır rıza. Nə qədər vardırsa insan imama möhtacdır. Harda bir müşkül ola, orada mühəyyadır rıza. Sultan, aç bəzmi mübarək Əli övladı üçün Müstəfa ümmətinə zinət zəhradır rıza. Allah bayramınızı mübarək etsin inşallah.